Değerli izleyiciler, hiçbir şey ebedi ömürlük değil. İster istemez neyse, ne baksa sıradan çıkır ve onu yeniden kurma işleri görmek lazım olur. Bizim bu bir ay bundan, iki ay bundan kabak gittiğimiz müvəqqəti təndir de artık öz işini görübdü, artık yenilemek lazımdır. Yeni bir formada təndir dikeceğim. İzah eləmək istəmirəm, yəni prosesi özünüz görəcəksiniz. Bunu sökək öncə. Thank you.
Thank you.
okşuyor. Setim kalmayıp görək nə alırıq. Baya hinduşka da var, toyuqlar da var. Görək bugün ərməyini də nə olacaq. Əslində mən yekə qaz var idi, qonaq qaydım. Ama qaz da hayf ki yoxdur. Dəyəri izlədiyi üçün 25 manit kilat verir bu. Burada 2 kilo, 2 kilo yarım. Tandıra sokmak olar da bunu? Olar, olar, olar. Karaz var 2 kilo. Hmm. Abi böyle bir gazdı. 4 kilo yarım diri çeksin. Nesiye? 35 mi oldu? 4 kilo yarım, çok 4 kilo yarım. 2 kilo yarım besel yerim. Bunun birini götürürük. İnşallah bunu tandıra sokup yoklayacak. Değerli birazlar orada biraz baha verirdi. Burada tapışam dayıday. Zaten öz malıdır. Özünce. Hə, 20 manata verir. Bizən indi qəşəng 2 kilo yarımdan götürəcəyik. Yəni ana gedir bu ikidir. Hə, 2 kilo yarımdan götürəcəyik inşallah. Aparaq yoxlayaq görək. Əslində qaz əti soyuq havalarda yaxşı dadır. İndirin malıdır. Hə, indirin malıdır, hə. Bir dənə qəşəng kökünü verdə dayı onu. Bir dənə. Hə. Biraz canlısını versən də. Deyə bax bu dəsmə bu. Hə, onu çağır da o verəcəm Allah. Hə, ən ağır. Tərəzə qoy ən ağır hastır. Bir baxım. Stasyon kapı ile inersen de, bu da ağırdı, bu da ağırdı. Altı koşu geldi. Orada da geldi, bu da geldi. Görün bunu. Merhaba. Öyle bir o ağır. Yer yerine, sen canını çağırdın. Ha, hepsi onu ver. Onu ayağınız adı bağla. Bağlıydım. Değerli izleyiciler, deməli yağışlı küləkli havalar imkan vermədi, davam edək. İndi isə kərpiz rəngində rəkləyirik. Başı istadıb, bunu indi qurutmaq lazımdır. Külək kulakonuza da atıb, hamısını buralarla bilir. Azıbsın. Siz ev düzeldin mi ev? Ha?
Götür. Boşa koyayım. Şeyi açmış sağa. Yeah.
Ne kadar töküm bundan? Bundan töküm. Ne kadar? Bakıyor. Rozu, kos. Küçüğü olsun. Bundan atığı var. He, var onu. Bak gör. Kadrolar da var. Bak gör. Değil, ben tez kesin. Yakış, yakış. Das Sierchen auch nicht. Salam dostlar, hoş gördük hər birinizi. Dostlar, yadınızdadırsa bu yaxından yağ əritmişdim. O yağımızın tortası, biz yağ tortası deyirik. Bilmirəm, başqa nə deyilir? Yağ tortasıdır. Biraz da yağlı götürmüşəm. 5 kilo yağın tortasıdır dostlar. Təxminən bir 3 qaşıq da yağ götürmüşəm. Yağlı götürmüşəm daha doğrusu. Tortanı keta xəmri qatıram 3 ədəd yumurta bir stəkan qatıq bir çay qaşığı bir də çay qaşığının ucunda çayın soda həll edirik Dostlar, heç soyuducuya qoymuram. Hava çox soyuqdur. Hava soyuq olduğu üçün, yəni soyuducuya qoyularkən yağ içərisində donsun. Bunu da mən soyuducuya qoymuram. Hava soyuqdur çöldə. Ağzını da sadəcə streç deyirəm. Streç olmasa da salafan çəkirik. Xəmri qurumasın. Təxminən dostlar, yarım saatdan sonra bişirmək olar.
Dostlar, undur bu. Bunu ona göre tökür için tertemiz edir, rengini ağırtmak edir. Bütün her yerini buna temiz temizleyir. Dostlar, yenə də bax, qazın çalatını saxlayıram. İnşallah hər dəfə yığıram belə, kebab edirəm. Qazın da qaz olsun, toyuq olsun, hündüşk olsun, fərq yoxdur quş heyvanlarının hamısı. Dostlar, təmiz üzünü soydum, ayağını da soydum, amma buradan kəsəcəm. Nəyə görə buradan kəsirəm? Ət dartılıb yuxarı getməsin.
Dostlar, rəhmətlik mənim babam pover olub. O həməşə buradan kəsərdi ki, görünüş bozulmasın. Atamın atası pover olub. Ortaya süfrəyə qoyulanda buradan kəsəcəm. Fətri eləmək istəyirəm. İnşallah ki, yaxşı alınar. 150 qram toyuq sinəsidir çəkilmiş. 150 qram dana ətidir. Bir dəstə şüyüddür. Bir ədəd soğandır. Bir ədəd yaşıl şirin biberdir. Bir ədəd balaca stəkanla bir yumru düyüdür. Bu mənim öz fikrimcədir. Belə bir resep yoxdur. İnşallah ki, yaxşı alınar, pis alınmaz. Bir xörək qaşığı kərə yağı, az tökülük kərə yağını. Soğanla beraber düzünü de götürelim dostlar. Pişirmirik dostlar, çünki bu qabın içərisində pişəcək.
Sen tuzluyur, tuzlar. Niye üstüm üstüm? Pargol yok. Yağladı, tuzladı, yutladı, tuzladı. Pisliken kimi de dibine su dökürüyor. Thank you.
Bir stekanda su dökürük. Dostlar, içlik hazırlayıram. Bir stekan şəkərdir. Bir stekan büyüdülmüş qoz ləfəsidir. 2 stekan da ağ şokoladdır, rəndələnmiş. Evet, kündeye böldüm. Doğaltısı değil mi? Hiç olmaz, suya doğuldu. Ne doğuldu? İçi boş olan şey kullandırır. Açın içeri olur. Öyle içiyordum ki kızarsın orası. Çıkardım buradan. Niye kalsın? Koşturmayacağım.
apar çərmə də bunu qoyun gəl. Kes. Ne oluyor? Senin babana gitti ama. Buraya var mı? Buraya karşı. Şimdiki uşağı var. Getir oraya da sorayım. Şimdiki uşağı bu ama şey giymiş. Kişimişiymiş. Biz o vakti kişmişiz size. Kişmişin suyu da o yeri. Mayın kişmiş değil mi? Mayın kişmiş. Şimdi uşağı kişmiş yer. Ona çocuğu uyarım. Hansanıza benim sanırım. Mavi. Güzel değil mi? Yemişsen gazetini, görmüşsen lezzetini. Halini gör. Şimdi lezzetini. O kazın yazın sayı dedim sen de bak şimdi. Yəqin ki herkesin evinde bu ev toyuğunu, qaz ətini, ördək ətini, hinduşka ətini yiyen uşaqlar var. Uşaq vaxtı biz əksinə o bazar para düzə deyirdə de o vaxtı. Vaxtı yox idi ay çox para düzə. Para düzə var idi. Madem onlar da hamı evinde hayatında tutucu saklıyordu. Biz bunu öyle bəhbəhlə yiyirdik. İndiki uşaqlar nəsə bu dağıtlı ətlərə yaxın getmirlər. Oğlum nə dersin? Qoyma. Yox, qaz ətini xoş deyir ona yaxşı yerinə. Bu qaz babuslunun üstündə qalmamalı. Hamı yeyir. Very tasty. Very good. Very good. Yes. Bellissimo. Indian food. Yeah. Very much more. Not too jaunty. What do you want from them? Bellissimo. Thank you.
Soğan hazırdır. Tenderde pişen şeyin sonra yapıldı mı? Bunu yağın tortası var mı? Onu pişirmişim. Verdim abi. Bunun sonra içine şakalat vurmuşum. Ah şakalat. Ramki. Sen? Yok. Gel iç. Çok keşek. Yağın tortasının olan şirniyatı da keşek kaldır. Çok de. Buradan. Kozlan, fesur, bir de ak şakalatın içini vurmuşum. Ak şakalatı körkadan geçirmişim. Elde nasıl ak keşek? Bun, sür, bugünlerin. İyi, bunsuz yattın sınıştı. Bunsuz. Plov. Plov olsun. Değerli izleyiciler, bugünkü bonusuz plovdur. Değeri? Değeri 15 manat. Ama gelen videolarda 30 dolar bilər. Bu bakır nastreni. Bu günləri videonun altından yazırsınız. Yani bu videonun altından yazırsınız. 2022 oyunda iştirak edirəm, üstə gələk plov. Və bunu da bir şey qeyd edim ki, çox izləyicilərə baxıram, yenə də video biz izah elədikcə anlamırlar, yəni oyunun gedişatını. Tam dəqiqində izah edirəm. Ayın 12-sindən başlayan gündən, yəni oyun artıq 2 gündə başlayıb, başlayan gündən 200 manat dəyərində qazanç demiş, yəni uduş demişik. Bu 3 izləyici arasında bölünür. Birinci izləyici 100 manat qazanır, ikinci izləyici 60 manat, üçüncü izləyici 40 manat, yəni qalib. Necə oynanmağını deyəcəm, səbirlə qulaq asın. Bonus söz nədir? Yəni çoxları bilmir ki, bonus nəyə görə, necə oynanacaq? Bonus söz biz hər gün paylaşdığımız videoda, deyək ki, bu videonu bilməmişsiniz, necə izlədiniz? Premierdə onsuz da hamı axıra kimi izləyir, amma video təzədən premier qutarandan sonra bəzi insanlar səbirsizlik edib tez-tez qabağa-qabağa yığdır, görmə axırda Günel bacı nə edir. Siz o bonus sözü videonun axırına da görə bilərsiniz, ortasında da görə bilərsiniz, başına da görə bilərsiniz. Ona görə də videonu səbirlə qabağa yığdırmadan izləyin ki, hər bir saniyəsində videonun o bonus sözü deyilə bilər. Bonus söz 50 manat da ola bilər, 40 manat da ola bilər, 10 manat da ola bilər, 15 manat da ola bilər. Yəni bunu belə yaratmışıq ki, intizar olsun da, insanlarda, izləyicilərdə belə maraq olsun. Yəni biraz həvəs olsun, bir oyun belə. Deyək ki, bonus sözü tapdınız. Dünənki bonus söz cənnət alması idi. 20 manat dəyərində, bugünkü bonus söz plovdur. Belə deyək ki, plov 15 manat. Hər iki bonus sözləri yanınızda saxlayırsınız, əgər görübsünüzsə də. Görməyənlər yəni onu o bonusdan qazanc əldə eləməyəcək. Dünənki cənnət almasını yanınızda saxlayırsınız, yəni ki, artıq tapıbsınız, onu da qeyd edibsiniz. Biz də ona baxacaq ki, həqiqətən qeyd edibsiniz. Və bugünkü plov. Sabahki də ola bilsin, başqa cür ola bilər. Yəni, hər cür alma ola bilər, stakan ola bilər, samavar ola bilər, yəni fərqli ola bilər. Ona da bir dəyər verə bilər. Deyərik ki, sabah deyə bilərik ki, məsəl üçün, ya alma, ya da ki, samavar. Dəyəri 40 manat. Belə. Və ona görə də onların hamısını 10 gün içində olan bütün videoları axıracan izləyin ki, bon sözlər hamısı yanınızda qalsın. Və deyək ki, 10 gündən sonra bu oyun bitdi, biz stop deyəcəyik. 11-ci gün axşam saat 9-da, Bakı vaxtı ilə saat 9-da bizdə başlayır canlı yayın. 2 saat canlı yayın davam edəcək. 2 saat ərzində siz o hansı ki gördüyünüz bonus sözləri, görənlər bonus sözləri, görməyənlər də 2022 oyunda iştirak edirəm yazacaq. Hələ bir dəfə. Və əgər bonus söz siz görübsünüzsə də, onda yazırsınız, 2022 oyunda iştirak edirəm, üstə gəl cənnət alması.
üstündən bir dəqiqə keçir, yəni dalbada yazmaq olmaz, o yol verilməzdir. Əgər kiminsə uduşda adı alt və alt çıxsa, kopyalayıb göndərsə, o uduşda biz belə deyək, rolu fırlayan kimi, belə deyək, rəyləri fırlayıb barmağımızı qoyandakı kim uddu, baxsarkən o izləyicinin adı alt üstü çıxdı, yəni kopyalayıb üstünəsini aldıqda göndərib ki, mənim adım tez basılsın, o oyundan yəni oynamayacaq, yəni artıq uduş sayılmayacaq o. Yazdınız, bir dəqiqədən bir yaza bilərsiniz. Bir dəqiqədən bir yaza bilərsiniz. 10 dənə bonus söz tapıbsınızsa da belə yazırsınız. 2022 oyunda iştirak edirəm, üstə gələk cənnət alması. Üstündən bir dəqiqə keçir, bir də yazırsınız. 2022 oyunda iştirak edirəm, bugünkü plov, əgər görübsünüzsə, sabahki da nə olacaqsa da onu. Yəni 10 gün içində eşitdiyiniz bonus sözü onu da yazırsınız. Bir dəqiqədən bir. Nəyə görə 2 saat davam edəcək canlıyam? Çünki bütün iştirakçılar 350 min abunəçinin harasa biz hesablamışıq, harasa bir 80 min artıq oynayır, oynamaq istəyir. Həm ən azından canlıyamın birinin işi olacaq, gələ bilməyəcək, birinin həm belə deyik, vaxt olmayacaq baxmağa canlıyamda 2 saat ərzində kim yığılacaq, yığılacaq. 2 saat ərzində canlıyamın nə qədər adam yığılacaqsa da biz artıq stop deyib oyuna başlayacaq. Və 2 saat ərzində bütün rəylər hamısı yazılıb qutarılmalıdır. Və 2 saat tamamında canlı yayımda gözümüzü bağlayırıq. Günel mənim gözümü bağlayır, nəyəsə qara bir şeylə. Bir əlimizdə sekundomer, hansı ki vaxtı göstərəcək, 30 saniyə ərzində mən gözü bağlı rəyləri belə fırlayıram. Burada mən görmürəm, burada deyirlər ki mənə stop, deyən ki mən barmağımı qoyuram. Gözümü açırlar, baxırıq ki kimin adına düşdü. Onun deyək ki düşdü, belə deyək, Əmrəslova Günel intiqam qızı. Düşdü adına, baxdım ki, qabağında adı yazılıb, burada da yazıb ki, 2022 oyunda iştirak edirəm, cənnət alması. Birinci oyuncu 100 manat, üstə gəl 20 manat, 120 manat odur. Əgər, deyək ki, biz bundan sonraki videolarda... Bunu da, bu plovu. Laf deyək, plovu. Əgər plov düşdüsə də, 2022 oyunda iştirak edirəm, plov, 115 manat. Amma sabahki videolarda da belə ola bilər ki, 40 manat dəyərində deyə bilərik. Ona görə də videonu axıra kimi izləyin ki, o sözü orada görə biləsiniz. Deyək ki, 40 manat dəyərində, deyək ki, biz sabahki videoda dedik, almam 40 manat dəyərində. Birinci oyuncu, əgər birinci oyuncuya əlimiz fırlayana sonra düşdü. Fərqi yoxdur, birinci də, ikinci də, o... Yox, indi belədir də, qoy mən saç baş qalmasın da, mən belə deyim. Deyək ki, 40 manat dəyərində düşdüsə də 100 manat, hansı ki, o realdır, o, belə deyək, kesilməzdir, yəni 100 manat 100%-dir. Amma bonus söz, əgər 40 manat dəyərindəsə də 140 manat dursunuz. 50 manat dəyərindəsə də 150 manat dursunuz. Bu birinci oyuncu. Sonra başlayır ikinci oyuncu, eyni qaydada gözünüzü bağlayırıq, 30 saniyə qoyuruq, fırlayırıq. Düşdü ikinci oyuncuya, ikinci oyuncu 60 manat, 100% odur. Əgər qaydaları pozmayıbsa da 60 manat odur və bonusun dəyəri də qabağında nə yazılıbsa da 10-odur. 15 manat və yaxud 20 manat və yaxud 40 manat. O da üstünə gəlir. O da üstünə gəlir. Üçüncü oyuncu da 40 manat həmçinin. İkinci oyun 60 manat, üçüncü oyun. İkinci oyun 60 manat, üçüncü oyun 40 manat. Üçüncü oyuncu da 40 manatı uddu. Qabağını da yazılıbsa da, məsələn, bonus söz cənnət alması və yaxud plov, cənnət alması 20 manat, üstə gəlir, oldu 60 manat və yaxud hansısa da bir söz, başqa bir bonus söz biz desək əgər 50 manat, olur 110 manat. Yəni, uduş dəyəri normaldır. Və bundan əlavə, bu oyun qurtarandan sonra bu reallıq biz 10 gün içində yoxlayacaq. Həqiqətən reytinglər, yəni videonun baxış sayıları, reyting normallaşsa, yəni yəqin ki, bilirsiniz ki, biz də bu məbləği xərcləməkdə bizim məqsədimiz odur ki, videolarımızın reytingi qaldıraq. Həm kimsə nəsə mükafat tutsun, həm də biz reytingi qaldıraq. Əgər normal qalxsa reyting, baxsa ki, həqiqətən də hamı oynamaq istəyir, hamı videonu izlədi, maraqla belə maraqlı bir oyun keçdi, orada bonus sözü axtarmaq üçün videonu axıra kimi izlədilər, statistikada baxış sayı 10 gün içində qalxıb, biz gələn aydakı
uduş dəyərini artıq qaldıracaq 500 manata. Bonus dəyərindən qalıb olacaq 1000 manat. Yəni normal baxışlar olsa, normal reyting qalxsa.